Salam əziz izləyicilər, xoş gördük sizləri. 26 yanvarda nişanlanmağa hazırlaşan müğənni Aysun İsmailovanın sevgilisinin fotoları ortaya çıxıb. Aysun'un hər kəsdən gizlətdiyi adı E hərfi ilə başlayan şəxsin şəkillərini əldə edib. Kimliyi hələ də kivə açıqlanmayan bəyin soyadı Cabbarovdur. Qeyd edək ki, doğum günü sevgilisini üzüklə qarşısında görən Aysun həyatımın ən özəl günü oldu. Həyatımın adamından evlilik təklifi aldım. Ömrümün sonuna qədər sənə hə deyirəm, çox xoşbəxtəm, ruh əkizim. Yaxşı ki varımsan, 2022-ci ilin ilk günündən mənə çox uğur gəldin. Təşəkkür edirəm, subaylığın daşını attım. Bütün subaylara qismət olsun sözlərini yazmışdır. Qeyd edim ki, Aysun İsmailova sevgilisinin kimliyini, yəni şəxsi şəkillərini açıqlamadı, kimliyini gizlədirdi və sadəcə E hərfi ilə ona səslənirdi. Sizlər üçün verdiyim məlumat bu qədər. Çox sağ olun, abunə olmayı unutmayın.